Ermənistanın Səhiyyə Naziri Anahit Avanesyan Qarabağda həlak olan hərbçilərin cəsədləri ilə bağlı yaranmış vəziyyətə görə onların yaxınlarından üzr istəyib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, o, cəsədlərin lazımi şəraitdə saxlanılmadığını bildirib. Avanesyanın sözlərinə görə, cəsədlərin kimliyinin müəyyənləşdirilməsi üçün mümkün olan hər şey edilib. O, hadisə ilə əlaqədar olaraq ortaya çıxan bütün nəticələrlə birlikdə rəsmi araşdırma aparıldığını deyib. Səhiyyə Nazirliyinin rəhbəri həmçinin qeyd edib ki, məhkəmə tibb mərkəzi çərşənbə axşamı qalıqların müəyyənləşdirilməsi prosesinin gedişi və nəticələri barədə məlumat yayacaq. Qeyd edək ki, dünən Qarabağ müharibəsində itkin düşən erməni hərbçilərin yaxınları İrəvanda etiraz aksiyası keçirib. Etirazçılara görə Ermənistan hökuməti lazımsız səs-küydən qaçmaq üçün həlak olanların cəsədlərini soyuducuda uzun müddət gizlədi. Bundan əvvəl də sosial şəbəkələrin erməni seqmentində Qarabağda öldürülən hərbçilərin plastik torbalara bükülmüş cəsədlərinin təsvir olunduğu fotolar yayılmışdı. Fotolardan cəsədlərin Abovyan tibbi mərkəzinin zirzəmisində pərakəndə şəkildə atıldığı məlum olub. Fotolar Ermənistanda ciddi etirazlar yaradıb. Faktla bağlı rəsmi araşdırma aparılır.